Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden respublikaçı Donald Trump üzərində qələbəsinə əmin olduğunu və seçki yarışından geri çəkilmək niyyətində olmadığını bildirib. TASS agentliyi xəbər verir ki, Wisconsin ştatında keçirilən ianə toplama mərasimində çıxış edən Biden iyunun 27-sində Trump-la teledebatı xatırladaraq, mən deyə bilərəm ki, bu mənim ən yaxşı çıxışım idi. Lakin o vaxtdan bəri Joe-nun nə edəcəyi, yarışda qalıb-qalmayacağı ilə bağlı çoxlu fərziyyələr var deyə o bildirib. Daha sonra bütün suallara cavab olaraq Biden deyib ki, budur mənim cavabım, mən yarışdayam və yenə qalib olacağım. ABŞ prezidenti əlavə edib ki, bəziləri onu seçkilərdə iştirakdan imtina etməyə, sövq etməyə çalışır və bununla da güya ilkin seçkilərdə onu dəstəkləyən seçicilərin rəyinə məhəl qoymurlar. Daha sonra Biden sözlərinə belə davam edib, stat, mən mümkün qədər ayıq olacağım, yarışda qalacağım və Donald Trumpa qalib gələcəyəm. Statın sonu.